Cəmilli Xəqani Mənsuroğlu 1995-ci il yanvar ayının 22-sində Yevlax rayonunun Barbara kəndində anadan olub. 2002-ci ildə Barbara kənd Tariyel Səmədov adına tam orta məktəbin 1-ci sinifinə daxil olub. 2012-ci ildə həmin məktəbi bitirib. 2013-cü ildə hərbi xidmətə yollanmışdır. 2015-ci ildə hərbi xidməti başa vurub. 2016-cı ildə gizir olaraq hərbi hissədə müxtəlif cəlbə bölgəsində xidmətdə olub. 2020-ci il sentyabrın 27-sində başlayan 2-ci Qarabağ müharibəsində ön cəbhə bölgəsi olan Füzulidə döyüş zamanı igid, mərd, qorxmazcasına vuruşub. 2020-ci il 4 oktyabr günündə Azərbaycanın şəhidlik zirvəsinə ucalıb. Məkanın cənnət olsun şəhidim. Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyinə görə 25 dekabr 2020-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Cizir Cəmilli Xəqani Mənsur oğlunu ölümündən sonra Füzulinin azad olunmasına görə medalı ilə təltif etmişdir.